Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Rusiya sülh məramlılarının Qarabağdakı ermənilərə qarşı soyğunçuluq fəaliyyəti getdikcə güclənməyə başlayıb. Global Info az xəbər verir ki, bunu Hraparak qəzeti yazıb. Məlumata görə, son zamanlar sülh məramlılar qondarma rejimdəki ermənilərin hesabına gəlirlər əldə etməyə başlayıblar. Qəzetin mənbəsi bildirir ki, sülh məramlılar yerli ermənilərdən aldığı rüşvətin məbləğini son aylarda 5 dəfə artırıblar. Belə ki, əgər əvvəllər Qarabağa qida və ya digər mallar gətirmək üçün hər böyük yük maşınından 1000-2000 dollar alırdılarsa, artıq ruslar bu rəqəmi 10 min dollara qaldırıblar. Vəziyyətin bu həddə çatması ruslarla separatçılar arasında vəziyyəti gəlizləşdirib. Belə ki, tərəflər arasında razılaşmaya əsasən ruslar Xankəndiyə 10 maşın yük gətirməyi öhdəliyə götürsələr də, bunun yalnız 8 mini Araik Arutyunyanın adamlarına təhvil verə bilirlər. Digər iki maşını isə General Volkovun rəhbərliyindəki sülh məramlılar özləri Xankəndidə biznes vasitəsi olaraq istifadə edirlər. Yəni malları sataraq ondan gəlir əldə edirlər. Qeyd edək ki, Qarabağdakı ermənilər Azərbaycan vətəndaşlarıdır. Rəsmi Bakı onların Azərbaycan cəmiyyətinə reinteqrasiyası prosesinin qaçılmaz olduğunu dəfələrlə vurğulayıb. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.